Salam əziz şagirdlər, videoya xoş gəldiniz. Bugün 80 sınav kitabından ümumi sınav 9-a baxacaq. Video keçməzdən qabaq Telegrama keçid edib sınavı işləyə bilərsiniz. Ekranda da yerləşdirəcəm. Bir də videonu bəyənib paylaşsanız çox yaxşı olar. Başlayaq birinci sualımızdan. Bizə deyir ki, bu nöqtələr arasında ən qısa məsafənin 5-də 2 hissəsini tapın. Şagirdlər harada problem yaşayır? Bəzən elə bilirlər ki, bax bu iki düstur eynidir. Məsələn, burada bizə deyə bilər ki, mənfi 8.4 ilə, məsələn, 0.6 arasındakı məsafəni tapın. Bu zaman sən sadəcə 0.6-dan mənfi 8.4-ü çıxıb modulda yazacaqsan. Yəni, 0.6 çıxılsın, mənfi 8.4. Məsafə budur. Amma bu isə koordinatda olan bir məsafədir. Yəni, belə təsəvvür edin. Bir nöqtə buradadır, məsələn, bir nöqtə buradadır. Buradan bura olan məsafəni bizdən istəyir. Artıq burada biz nöqtələr arasındakı məsafənin düsturunu yazmalıyıq. Gəlin burada sizin üçün qeyd edək. Mənfi 8 və 4 nöqtəsi var. Bir də mənfi 2, 12 nöqtəsi var. Düsturumuz necə idi? Məsafə desə AB məsafəsi kök altında x2 çıxılsın x1-in kvadratı üstə gəl y2 çıxılsın y1-in kvadratı bərabərdir. X2-miz nədir? Mənfi 2-dir. X1-imiz də mənfi 8-dir. Yəni, mənfi 2 çıxılsın mənfi 8 kvadratı. Üstə gəl. Y2-miz 12-dir. Biri də 4-dür. 12 çıxılsın 4-ün kvadratı. Bu da alınır kök altında. Mənfi 2 üstə gəl 8 elədi mənfi 6. Yəni, mənfi 6-nın kvadratı. Üstə gəl. 12 çıx 4-də 8-in kvadratı. Yəni, 6-nın kvadratı üstə gəl 8-in kvadratı. Bu da 36 üstə gəl 64, 100 olur. 100-dən də kökdən 10 çıxır. Ən qısa məsafə 10 oldu. İndi bunun bizdən 5-də 2-sini istəyirdi axı. Vururam bunu 5-də 2-yə. 2 dəfə 2, cavab 4. Burada baxın, 5-də 2 deyirdi. Ən qısa məsafəni amma tapmışdıq. Hətta bunu Pifaqorla da yazmaq olur. Məsələn, buradakı nöqtələri tapıb, burada həll eləmək olar. Gəldim növbəti suala. İkinci sual. Deyir, bu tənliyi həll edin. Bu tənliyi həll eləmək üçün nə edirsiniz? Baxıram ki, burada kəsirlər var. Mənim də kəsirlər xoşuma gəlmir ki, əziyyətli olur bunun hesablaması. Ona görə baxıram ki, neçəyə vursam kəsirlər gedər. Hər tərəfi vururam 15-ə. 3 və 5-in əkubuna. Buranı da vurdum 15-ə sağ tərəfidə. 15-i 3-də x-ə vuranda 3-dən 15 getdi. 5 alındı. 5 dəfə x, 5x. 15-i vuranda 5-də x-ə 5-dən 15 getdi. 3 alındı. 3x. 15-i 3-ə də vuranda nə olur? Deməli, 45, o da 7.5. 52.5 mi eləyir? Ümid edirəm, belə olar. 8x bərabərdir 52.5. Amma çox da yaxşı bir ədəd alınmadı. 45, o da 7.5. 45, 7.5, belə olmalıdır. Buradan da x-i tapmaq üçün 52.5-i bölürəm 8-ə. 52 bölünür 6 dəfə. Tam bir. Amma burada ədəd tam alınmayacaq. 15-i 3.2-dir bu uşaqlar. Mən bunu 10.5 kimi təsəvvür elədim. 3 dəfə 15, 45 olur. Bu da 5-də 1, 5-də 1, 3. 48 olmalıdır. 48. Mən bunu 3.5 kimi təsəvvür elədim. 10.5-i də 15-ə vuranda 7.5 dedim. Ona görə şifayı hesablamaq bəzən belə problem yaradır. C variantı. Gəldim 3-cü sualı. Bizə deyir ki, oturacağı asi olan bərabər yanı ABC bucağında AD tənböləndir. AD tənböləndirsə bu bucaqları yarı böləcək. Sonra deyir ki, BAC 74-dür. BAC bucağı 74-dürsə, yarı-yarı bölündü 74. Deməli, 35, 37, 37 olaraq bölündü. Sonra deyir ki, AY, YD-yə bərabərdir. AY bərabərdir 7. Deməli, burada bir bərabər yanında 3 bucağımız var. AY-D 3 bucağı. Oturacağı bir iki bucaqlar bərabərdir. Bu da oldu 37 dərəcə. İndi bizdən YDC bucağını istəyir. YDC bucağı. Bu bucağı bizdən istəyir. Bu bucağı da necə tapacaq? Birinci sualı baxırsınız ki, bu özü də axı bərabər yanlı 3 bucaqdır. Oturacaq da AC. Demək ki, bunun da oturacağına bir şey bucaqlar bərabər olmalıdır. Yəni, baxın, bu bucaqla bu bucaq eynidir. Bura 74-sə, burada 74-dür. Artıq buranı tapmağa nə var ki? 37 buradır, 74 buradır. Onda bu bucaqda nə olmalıdır? Bunu 180-ə tamamlamalıdır. Yəni, hətta başqa cür də baxa bilərsiniz. Birbaşa buranı tapa bilərsiniz. Bir xarici bucaq, özünə qonşu olman iki daxili bucağın cəmidir. Burada 74-dür. Onda yuxarın tapmağa nə var ki? 180 çıxılsın, 148. Bu da olur, 32 mi olur? Bəli, B variantı. Fərqli formada baxmaq olur. Artıq burada bir üç bucağı görürsünüz. Daxili bucaqların cəmini necə istəyirsiniz yazın.
Uyğun tərəfləri paralel olan iki bucaqdan birinin dərəcə ölçüsü digərindən 8 dəfə kiçikdir. Deməli uşaqlar biz nə bilirdik? Uyğun tərəfləri paralel yaxud perpendikulyar. Fərq etməz. İkisində nə baş verirdi? Ya bu iki bucaq bir-birinə bərabər olurdu. Bu adlanırdı eyni adlı. Eyni adlı. Müxtəlif adlı olduqda isə, yəni biri kör, biri iti olduqda olurdu cəmləri 180 dərəcə. Müxtəlif adlı. Biri kör, biri iti. Bu halda isə ikisi də iti ya da ikisi də kör olur. İndi burada biri o birindən 8 dəfə kiçiksə məlum məsələdir ki, bunlar bərabər deyillər. Deməli biri x isə məsələn, digəri 8x-dir. Bərabər 180. Buradan da 9x bərabər 180, x bərabər 20 dərəcə. X 20 isə bu da 8x. Deməli biri 20 dərəcə, biri 160 dərəcə. Böyük bucağı tapın, Y variantı. Gəldim 5-ci suala. Funksiyanın ən böyük qiymətini tapın. Ən böyük qiymətini necə tapırdıq? Bizim bildiyimiz n düsturu var. 4a s çıx b kvadrat böl 4a bərabərdir. Deməli 4 vurulsun. A'mız mənfi 3'dür. B'miz 6'dır. Bunlar bilirsiniz de ax kvadrat üstə gəl, bx üstə gəl, s. Vurulsun. A'mız deməli oldu mənfi 3. S'miz 10 oldu, çıxılsın. B'miz de 6, kvadratı 36 oldu. Bölünsün. 4 vurulsun. A'mız yenə də mənfi 3'dür. Bərabərdir. Yuxarıda oldu 40 vur mənfi 3, mənfi 120, çıxılsın 36, bölünsün mənfi 12. İndi gəlin belə eləyək, ayrı-ayrı bölə bilərik. Həmişə bunu sizə deyirəm ki, yadınızda saxlayın. Mənfi 120 bölünsün mənfi 12, çıxılsın 36 bölünsün mənfi 12. Siz istəyirsiniz hesablayın, bölün. Mən amma ayrı-ayrı yazdım ki, bu üsulu da bilək. Mənfi 120-ni mənfi 12-ə böləndə 10 alınır, mənfi 36 böl mənfi 12 3 olur. 10 üstə gəl 3, 13. Siz amma bunu belə birbaşa da hesablaya bilərdiniz. 156 bölü 12, o da 13 çəkir. Mənfi, mənfi, aparır yəni. Dedim, qoy biraz fərqliliyi olsun. Gəldi indi 6-cı suala. M ədədinin 5-ə bölünməsindən alınan qalıq 2 olarsa, bu ədədin 5-ə bölünməsindən alınan qalıq da. Məşhur sualdır bu. M ədədini deyir ki, 5-ə böləndə, tamı bilmirəm, amma qalığımız 2 alınır. Biz gəlin belə yanaşaq. Uşaqlar çox zaman bunu 7 götürür ki, müəllim 7-ni 5-ə böləndə qalıq 2 qalır. Mən isə təklif eləyərdim ki, M-i 2 götürək. 2-ni də 5-ə böləndə 0 tam, qalıq yenə 2 qalır. 2-nin özü qalıq olur. Bu səbəbdən artıq növbəti yerdə yazanda 2M kvadratın yerinə 2-nin kvadratı yazıram. M-i 2 yazmışam axı. Sən 7 də yaza bilərsən, heç bir problem yoxdur. 4 vurulsun 2 üstə gəl 7. Hətta məsələn nə yaza bilərsən? 5-ə böləndə qalıq 2 olan 22 də yaza bilərsən. İstəyirsən nə bilim 102 yaz. Əsas nə olsun? 5-ə böləndə qalıq 2 qalsın. Amma öz işini çətinləşdirirsən, bax 2 yazanda daha rahat olur. 2 dəfə 4, 8 üstə gəl, 8 üstə gəl, 7. Bu da nə oldu? 15, 8, 23 kimi bir ədəd alındı. Bunu da 5-ə böləndə, 23-ü 5-ə böldükdə. Nə olacaq? 4 tam, qalıqda da 3. C variantı. Gəldim növbəti 10. 7-ci sual, hələ 7 deyik. Bizə deyir ki, buradakı ədədlərdən A və B-ni verib, deyir A vur B-ni tap. A vur B bizdə nə olacaq? Deməli, bir ədədimiz kökdə 12 çıxılsın 2, digəri də kökdə 27 üstə gəl 3. Gəlin, biz birinci belə eləyək. Kökdə 12-ni yazacağım. Mötəcə yazaq. 2 kökdə 3. Çünki kökdə 12 4 vur 3 deməkdir. 4-dən də 2 çıxır. Çıxılsın 2. 27-ni də yazacağım 3 kökdə 3. Çünki 3 vur 9 deməkdir. 9-dan 3 çıxır. Digər 3 isə kökün altında qalır. Birincidən 2-ni mötərcə xaricinə çıxarıram, alınır kökdə 3 çıxılsın 1. İkincidən də 3-ü mötərcə xaricinə çıxarıram, alınır kökdə 3 üstə gəl 1. Sonra 2-ni 3-ə vururam 6. Bu 2 mötərcənin də bir-birinə vuran nə baş verir? A minus B, A plus B. Yəni kök 3-ün kvadratı çıxılsın 1-in kvadratı. 6 vurulsun, 3 çıxılsın 1, 6 dəfə 2, 12. D variantı buradan 12. Gəldim sonra. 8-ci sualı. Bunu yenə də siz yəqin ki tapa bilirsiniz Əbubəkov mövzusunu bilənlər. Sadəcə nə edirsiniz? Alt-alta vuruqları ayırırsınız. Belə sadə vuruqlar. Sonra birinin hamısını, digərində də olmayanları götürürsünüz. Amma müəllim bugün sizə daha asan bir yol desin. Bilənlər üçün heç, bilməyənlər üçün deyirəm. Buna deyirlər uşaqlar Evklid alqoritmi. Xəttim elə bil biraz düzəlib. Deməli, burada nə edirik? Ortaq nə görürük burada 48 və 90-da? Deməli, mən burada 6 görürəm, amma 6-dan sonra 8 olmaz, 12 olmaz. 6 olacaq elə. 6-nı çıxardım mötərcə kənarında. Görüm, içəridə nə qaldı? 48-i 6-ya böləndə 8 qaldı, 90-ı 6-ya böləndə 15 qaldı. Baxırsan ki, 8 və 15 qarşılıqlı sadədir. Onda bunların əkobu nə olurdu? Hasillər. Bu da oldu sənin əkobun. Bu qədər sadə.
İndi buradan görəsən nəyə vuraq ki, asan olsun. Mən təklif eləyərdim ki, 6-nı 15-ə vuraq 90, 8 və 90 720. Əlverişli vurma üsulu. Çalışın, sürətli hesablamaq üçün əlverişli üsullardan istifadə edin. 9-cu sualımız. Bizə deyir ki, mənfi 18-də x böyükdür 9-da 4-dən bərabərsizliyini ödəyən ən böyük tam ədədi tapın. İndi gəlin nə edək? Birinci məncə hər tərəfi vuraq 18-ə. Niyə 18-ə? Qoy məxrəc qalmasın. 18-i vurdun 18-ə bunlar getdi. Qalındı mənfi x. Burada da 18-dən 9 getdi. 2 alındı. 2 dəfə 4, 8. İndi hər tərəfə bir dəfə mənfiyə vursaq, bu mənfi müsbət oldu. İşarə dəyişdi. Bax, buna xüsusi önəm verin. Sağı da, solu da mənfiyə vuranda işarə nə oldu? Dəyişdi. Hökmən dəyişmədi. X mənfi 8-dən kiçik, mənfi 7 deyənlər videonu bəyənsin. Mənfi 9 olacaq D variantı. Gəldim 10-cu suala. 10-cu sualda bizə nə deyir? Deyir ki, bu üç bucaqda MN AB-yə paraleldir. Demək ki, burada bir oxşarlıq olacaq. Ona xüsusi diqqət eləyəcək. Burada fikir verin. AB-nin 18 olmağını qeyd eləyim. Sonra deyərsiniz ki, müəllim eləmədiniz. Bu da olsun 8. BM 6-dır. BS-ni bizdən istəyir. Burada bir x deyək, BS-ni taparıq. Deməli, uşaqlar, burada fikir verin. Bunu yazıram, bax belə. Belə bir üç bucağımız var, deyək ki. Və bilirsən ki, bu MN, bu AB-yə paraleldir. Onda bax, bu bucaq ki var, alfa bucağı. Həm böyük 3 bucağın alfasıdır, həm də kiçik 3 bucağın alfasıdır. Sonra bax, bura məsələn bir tetə yazanda, burada tetadır. Niyə? Çünki bunlar uyğun bucaqlardır. Axı, paralellik var burada. Biri çöldə, biri içəridə, bir tərəfli uyğun bucaqlardır. Bir tərəfli bucaqlar deyil. Bir tərəfli olması üçün nə olmalıdır? İkisi də daxildə də, ikisi də xaricdə olmalıdır. Sonra gəldim bura, məsələn, bir beta yazanda, burada olacaq beta. Artıq 2 dənə oxşar üç bucağımızı gördük. Başlayıram oxşarlıq yazmağa. 10-cu sualda. Birinci baxıram, kiçik üç bucaqda alfanın qarşısında nə var? 8 var. Düzdür, 8 bölünsün. Böyükdə nə var? 18 var. Bərabərdir. Kiçik üç bucaqda betanın qarşısında nə var? X var. Ondan sonra böyükdə alfanın qarşısında nə var? Daha doğrusu betanın qarşısında. Betaya baxırıq. Alfaya baxdıq, tetaya baxmırıq. Teta çünki heç nə yoxdur. Betanın qarşısında burada x var. Burada betanın qarşısında 9 deyənlər səhv edir. Bu ümumi üç bucağın tərəfi nədir? 9 üst, daha doğrusu 6 üstə gəl x. 6 üstə gəl x. Biraz belə siz üç bucağı istəyirsiniz o cür çəkin, baxın. Mən biraz hərflər yazdım, biraz qarışıq oldu. Amma yəni çətin bir şey deyil. Alfanın qarşısında nə varsa 8 bölü 18 yazdım. Betanın qarşısında burada x vardı. Burada da 6 üstə gəl x vardı. Qutardı oxşarlıq bu da 10-da. İxsar apardım 2-yə. Bu 9 oldu, bu 4 oldu. Çarpaz vurdum. 9x bərabərdir. 4 vurulsun 6 üstə gəl x. 9x-imiz bərabərdir 24 üstə gəl 4x. 4x-i buraya gətirdim. Oldu deməli 5x bərabərdir 24. X də bərabərdir 4 onda 8. İndi bizdə nə istəyir? BS-ni deyir tapın. BS də ümumi uzunluğu idi. X-i 4.8 tapdım, bu da 6. Yəni 6 üstə gəl 4.8 bizə BS-ni verər. Bu da oldu 10.8. A variantı. Gəldim 11-ci suala. Bizə deyir ki, kubun tam səhətinin sahəsi bu qədər olursa diaqonalını tapın. Bu uşaqlar yenə əzbər bildiyimiz suallardandır. Diaqonalını bilməyənlər amma hökmən bunu öyrənsin ki, diaqonal nədir? Kubun diaqonalı dedikdə üzünün diaqonalı yox. Öz diaqonalı o A kök 3 olur. Həmişə tərəfdən kök 3 dəfə böyük olur. Bunu əvvəllər də ispatını vermişəm. Bir də təzədən yazmayayım deyirəm. Amma yazım da sonra demeyin ki, niyə yazmadınız. Belə bir kubumuz var deyək ki. Bizdən istəyir bunun diaqonalı. Fikir versəz bunun diaqonalı hardadır? Məsələn, bu təpədən A təpəsi ilə B-ni birləşdirirəm. Bunun diaqonalı budur. Burada bir S yazıq. Burada bir üç bucaq əmələ gəlir. Bunun bir tərəfi bu kubun tilidir. A-dır. Bir tərəfi oturacağın diaqonalıdır. Bilirsən ki, tərəflər A-dırsa, kvadratın diaqonalı A kök 2 olur. Artıq 2 dənə kateti bildiyin üçün bu AB də oldu bizim kubumuzun diaqonalı, üç bucağımızın isə hipotenuzu. Demək ki, belə bir üç bucaq var. Yox, belə sürətli yazım, uzatmayayım. A kök 2. Bunları bildik, x-i bizdən soruşur. X-in kvadratı bərabərdir. A kvadrat, üstəgəl bunun kvadratı, yəni 2A kvadrat. Buradan da x kvadrat bərabərdir 3a kvadrat. Kök aldıqda da a bərabərdir. X bərabərdir a kök 3. Ona görə diaqonal a kök 3-dür. Aha, indi qayıtdıq. Kubun tam səhətinin sahəsi bu qədərdir. Tam səhətinin sahəsi bilirsən ki, a kvadrat 6a kvadratla tapılır. Çünki 6 dənə üzü var. Hamısı da kvadratdır. Buradan da a kvadratı tapmaq üçün 294-ü bölürsən 6-ya.
Deməli, nə olacaq? 29-u 6-ya böldüm. Oldu neçə dəfə? 5 dəfə olmur, 4 dəfə olur. Qalıq 5 qalır. 54 də bölünür 9 dəfə. A da buradan avtomatik 7 tapıldı. A 7-dirsə, demək ki, diaqonal 7 kökü 3 olacaq. C variantı. Gəldik 12-ci suala. 12-ci sualda diqqətlə baxsaz, müxtəsərin köməkçi düsturlarıdır. Yuxarıdakı düstur bizə nə verirdi? A üstə qədər B-nin kvadratı çıxılsın 4 AB. Bu bizə A çıxılsın B-nin kvadratını verirdi. Yadınıza gəlirsə. Çünki burada bax 2 dənə kök AB əmələ gələcək. 4 dənəsini çıxanda mənfi 2 dənə kök AB alınır. Yəni bu qısaca kökdə A çıxılsın kökdə B-nin kvadratıdır. Bilməyənlər qayıtsın müxtəsəri təkrarlasın. Aşağıdan da 2-ni mötərizə xaricinə çıxaranda alınır kök A çıxılsın kök B. Yuxarıdakının bir dənəsini aşağıdakı tam gedir. Alınır deməli yuxarıda kök A çıx kök B bölünsün 2. Bir dəfə də yazaq, eybi yox. Bölünsün 2. A'nın yerinə bax 300, 3 tam %24 yazıram. 324 nəyin kvadratıdır? 18-in. Burada da 0 tam %64. Bu da məlum məsələdir ki, 10.8-in kvadratı olacaq. Bölünsün 2. Birincidən çıxdı 1.8, ikincidən də 0.8 bölü 2. Yuxarıda 1 qaldı, aşağıda 2-də 1, yəni 10.5. Bu da oldu D variantı. Bax, bu düsturu bir də təzədən yazmıram. Yəni, bunu bilirsiniz də. A üstə gəl B. İstəyirsiniz, yazın da sonra demin ki. Hər dəfə eyni cümləni deyirəm. A üstə gəl B-nin kvadratı çıxılsın 4AB. Bizə verirdi nəyi? A çıxılsın B-nin kvadratı. Əyani görmək olur onsuz da. Burada əmələ gələcək 2AB əlavə. Oradan 4AB çıxanda mənfi 2AB qalacaq. O da burada əmələ gəlir. Yəni, düsturumuz düzdür. Gəldim 13-cü suala. Eyni 8 uzunluğu... Çəkək də. Bunu da belə-belə çəkdim. Bu bir düz uzaqlığımızdır. Eyni 8-dir, uzunluğu 15-dir. Xaricinə bir çevrə çəkdim. Və fikir versəz, bunun diagonalı ilə çevrənin diametri üst-üstə düşür həmişə. Deməli, bura, məsələn, 8-dir. Bura 90 dərəcə var, bu düz bucaqlıdır. 8, 15, bura oldu 17, Pifagora görə. Deməli, diametri 17-ymiş. Həmişə yadda saxlayın ki, düz bucaqlının xaricinə çevrə çəkdikdə, onun diametri ilə, bu yenə də D olacaq, bura diagonal yazaq. Bu da yazaq diametr. Rahat yadınızda qalar. D bərabərdir D. Diametri diagonala bərabər olur. Deməli, sən də burada nəyi tapmaq istəyirsən? Radiusu. Radiusu tapmaq üçün də diametri böləcəksən 2-yə. 17 bölünsün 2, 8, 10-da 5. Y variantı. Növbəti isə 14-cü sualdır. Bu bərabərsizliyi ödəyən tam ədədlərin sayını tapın. Gəlin, biz də tapaq. Belə eləyək. Birinci, yazaq burada modulumuzu. 2x çıxılsın 3, kiçikdir 7-dən. Biz bilirik ki, bu cür modulları həll eləmək üçün kiçikdir işarəsi olanda sağ tərəfə 7-ni, sol tərəfə də onun mənfisini yazırdıq. Əvvəlcə, məqsədimiz nədir? Burada x-in tək qalmağıdır. Ona görə burada 3-ü itirməliyəm. Hər tərəfin üstünə 3 gəlirəm. Üstə gəl 3, 7 üstə gəl 3. Və fikir verin, 3-lər getdi. Burada alındı mənfi 4, burada 2x, bu tərəfdə də 10. Sonra hər tərəfi böləcəm 2-yə. Məqsəd 2x tək qalsınıq. 2-yə böləndə olacaq x, sağ tərəfdə 5. Deməli, mənfi 2 ilə 5 arasında, yəni mənfi 1, 0, 1, 2, 3, bir də 4. Ədədlərin sayı 6 ədəd olacaq. D variantı. Gəldim 15-ci suala. Deyir, satıcı 250 kg almanın kilosunu 80 qəpiyə sataraq 40 manat gəlir əldə etdi. Satıcı 1 kg almanı neçə faiz gəlirlə satmışdır? Siz sualı görmüşsünüz. Bunu belə vərəqə dəyişim. Deməli, belə eləyək. Birinci, baxaq görək, bu bizdə nə istəyir? Bizə deyir ki, 250 kg almanın kilosunu 80 qəpiyə satır. Onda görək, bu nə qədər gəlir əldə eləyəcək? 40 manat gəlir əldə eləyib. Biz görək, neçəyə satıb ki bunu? 250 kg-dır. Bunu satıb 80 qəpiyə. 80 qəpiyə biz gəlin manat kimi yazaq, yəni 10-da 8 yazaq. Çünki biz bilirik ki, 1 manat 100 qəpiydir. Ona görə 80-i bölürsən 100-ə, 10-da 8 manat olur. 250-ni 10-da 8-ə vuranda bu 0,ə aparar. 25 vur 8, 200 manat. Demək ki, 200 manat pul alındı. İndi bu 40 manat gəlir əldə edib. Demək ki, 200 çıxılsın 40, 160 manat bunun alış qiymətiymiş. Yəni, ümumi 160 manatı alıb 250 kilogramı. Və bunu 200 manata satıb 40 manatda gəlir əldə edib. Burasını anladıq. İndi, biz tapaq görək bunun 1 kilogramını 80 qəpiyə satıb, bəs neçəyə alıb? Onu da tapmaq üçün 160 manatı böləcəm 250 kilograma. Tapım görün 1 kilograma neçə qəpik düşür. Sıfırlar getdi.
Sonra da belə eləyək də, bunu 100'e getirək. Aşağını da yuxarını da 4'e vuraq. Olacaq %64. Bu da oldu 64 qəpik. Demək ki 64 qəpiyə alır, 80 qəpiyə satır. 64 qəpiyə alır, 80 qəpiyə satır. Bunu iki yoldan eləyə bilərsiniz. Bir, mən sizə bir düstur demişəm həmişə. Fərq bölünsün ilkin qiymət, vur 100%. Fərqimiz nə oldu? 80 çıx 64. İlkin qiymətimiz nədir? İlkin qiymət necə olurdu? Bunu 64 qəpiyə alıb. Satdığı qiymət ayrı. Amma biz burada nəyi tapmaq istəyirik? Gəliri tapmaq istəyirik. Ona görə biz bunu 64'e mi bölək, 80'e mi bölək? 64'e bölməliyik. Çünki belə fikirləşir. Bu bunu 64'e alıb. İlkin qiymət 64'dür. Sonra satıb 80 qəpiyə. Biz də öyrənmək istəyirik ki, bunun həmin bu qazancı aldığı qiymətin hansı hissəsidir? Bir de onu elə izah edəcəm indi birazdan. 64'te 16 vur 100. Bu da olur. 4'te 1 vurulsun 100. Yəni 25%. Həqiqətən də baxın, gəlin belə fikirləşək. Bu indi bunu 64 qəpiyə aldı. Düzdür. 80 qəpiyə satanda 16 qəpik gəlir əldə edir. Hər 1 kilodan 16 qəpik. 16 da 64'ün hansı hissəsidir? 4'te 1'idir. 4'te 1 də 100'e vuranda 100% alınır. Yəni 80'e mi bölüm, 64'e mi bölüm deyə fikirləşən uşaqlar üçün deyim ki, ilkin qiymət həmişə nə olur? Alış qiyməti olur. Yaxud da məntiqlə düşün. 64'ü alıb 16 qəpik qazanc əldə edib. 16 da 64'ün 25%-dir. 80'in bura nə aidatı var ki? O cür fikirləşə bilərsiniz. Yaxud müəllim sizə bir yolda desin. Deyərsiniz ki, müəllim 64 qəpiyə alıb, bu 100% deməkdir də alış qiyməti. 80 qəpik bilmirəm, x%. Yəqin ki 100'dən çox olacaq. Çarpaz vuranda x-i tapmaq üçün 80 vurulsun, 100 bölünsün 64. Deməli 64 və 80-i 16'ya bölsəm 4, 5, 20, 100 ilə 4 kədə 20 alındı. Nə oldu bu? 16'ya böldüm. Bu 4 dəfə. 100 vur 80 böl 64. Aha. Bu da oldu nə? Yenə 100 oldu. 25 alın, özür istəyirəm. 125%. Deməli x doğdu 125%. İndi fikir verin. Bu bunu 100% aldı, 125% satdı. Demək ki 25% gəlir əldə edib. Bunu ətraflı izah edirəm ki tez-tez görə bilərsiniz. Cavab C variantı. Buna görə dedim izah edeyim. Qəşəng sualdır. Çoxdan da görmürdüm belə faiz sualı. A parametrinin hansı qiymətində bu düz xətti apsisxunu kəsmir? Hə, bu çox qəşəng, maraqlı sualdır. Bax fikir verin. Belə bir koordinatımız olsun, Descartes koordinat müstəvisi. Bizə indi deyir ki bu apsis oxunu kəsməsin. Yəni bax bu x oxu apsis oxu adlanır, bu da ordinat oxu adlanır. İndi bunu kəsməsin. Düz xətt çəkək. Necə çəkək ki bunu kəsməsin? Belə çəksəm gəldi, kəsdi. Belə çəksəm kəsdi. Belə çəksəm kəsdi. Belə çəksəm necə istəyirsən həmişə kəsir. Yalnız hansı halda kəsməyəcək? Paralel olduğu halda kəsməyəcək. Paralel olması üçün de bu hansı funksiyadır? Siz bilirsiniz ki, sabit funksiya y bərabərdir c funksiyası. Sabit funksiya. Sabit deyilmə səbəbi də nədir? X-in istənilən qiymətində hər zaman y eyni qalır. 5 verəndə də məsələn 10'dur, 6 verəndə də 10'dur, 100 verəndə də 10'dur, həmişə y eyni qalır. Çünki x yoxdur, sabitdir, aslı deyil. Deməli nə olmalıdır? X-imiz 0 olmalıdır ki x qalmasın. Onda da x nə zaman 0 olacaq? A bərabərdir 2 qiymətində. A-ya 2 verəcəksən, 2 çıx 2, 0, bura getdi. Alındı 5y bərabərdir 12. Daha da maraqlı eləyə bilərdilər bunu. Məsələn, bunun 12-də 5 olduğunu soruşa bilərdilər. Bunun ordinatını tapın, deyilsəydi məsələn, daha qəşəng olar. Əgər apsisxunu kəsmirsə, onda onun ordinatını tapın. Bu da olardı 12-də 5. Amma cavab 2-dir, yəni A-2 olduqda kəsmir. Gəldim 17-ci suala. Eyni qövsə söykənən mərkəzi bucaqla daxilə çəkilmiş bucağın cəmi 120 dərəcə olarsa, demək olar ki 9'un buraxılışına çox zaman bu tip suallar düşün. Ona görə buna diqqətlə baxın. Siz bilirsiniz ki mərkəzi bucaq söykəndiyi qövsə bərabərdir. Daxilə çəkilmiş bucaq isə söykəndiyi qövsün yarısına bərabərdir. İndi məntiqlə bilməlisiniz ki bura x-dirsə mərkəzi bucaq 2x olacaq. Çünki x buradısa söykəndiyi qövs 2x oldu, mərkəzi bucaq da söykəndiyi qövsə bərabərdir. Deməli, mərkəzi bucaq eyni qövsə söykənilmişsə daxilə çəkilmiş bucaqla ondan 2 dəfə böyük olur. Qısaca nə yazırsınız? 2x üstə gəl x, x-in cəmi axı 120 dərəcədir, özü bizə deyir. Burada da alıram 3x bərabərdir 120 dərəcə, x də bərabərdir 40 dərəcə. Demək ki, bura 40-dır, burada 80-dir. Mərkəzi bucağın dərəcə ölçüsünü tapın, 80. Mərkəzi bucaq buradır. Mərkəzi bucaq nəyə deyilirdi? Təpəsi çevrənin mərkəzində olan bucağa mərkəzi bucaq deyirik. Amma təpəsi çevrənin üzərində olan və tərəfləri çevrəni kəsən bucağa da deyirlər. Nə? Daxili bucaq yaxud daxilə çəkilmiş bucaq. 18. Bizə deyir ki, x və y tərs mütənasib kəmiyyətlərdir.
Ters bir tanasıb edilirsə, siz bilirsiniz ki, bunun düsturu beləydi. K bölünsün x. Buradan da k bərabərdir x vurulsun y'e. Burada bir yazıb çarpaz vura bilərik. İndi fikir versəz, burada x'imiz 5'dir, y'imiz a üstə qəl 2'dir. Deməli, bir dəfə x'in yerinə 5 yazdım, y'in yerinə a üstə qəl 2 yazdım. Gələn dəfə x'in yerinə a üstə qəl 8 yazıram, y'in yerinə 3 yazıram. Və bu ödənməlidir, əgər bunlar bir cədvəldə yazılıbsa. Hesablayaq, 5a üstə qəl 10 bərabərdir, 3a üstə qəl 24. A'nı buraya getirdim, 5a'dan 3a'nı çıxdım, onu da sağ tarafa apardım, 24'dan onu çıxdım. Deməli, 2a bərabərdir 14, a da bərabərdir 7. Demək ki, a 7 olmalı. Gəldim 19-cu suala. Bu qəşəng sualda da burada qəşəng izah eləyək. Deməli, x kvadratımız bərabərdir bu ədədə. Biz də bilirik ki, bu nədir? Sonsuz dövrü onluq kəsirdir. Deməli, nə edirik? Əvvəlcə, mötərizədə olan hər bir rəqəmə görə, mötərizə nədir? Mötərizə də o elə bilirəm, doğrusu. Kimsə onu r ilə yazır, mötərizə. Kimisi də mötərizə deyir. Məncə r-sızdır. Düzün bilənlər şərhlərdə qeyd eləsin. Deməli, burada məxrəcə nə yazırıq? Mötərizədə olan hər bir rəqəmə görə 9 yazırıq. Vergüllə mötərizəyə qədər olan hissədə nə qədər rəqəm varsa əvəzində 0 yazırıq. Sonra yuxarı ədədi ümumilikdə yazırıq, yəni 27 də 0-ın burada önəmi yoxdur. Ondan da çıxırıq dövrdə olmayan, bax bu hissə, bunu qarışıq ədədə çevirən hissə, yəni çıxılsın 2. Bu da olacaq deməli 925, hətta belə yaza bilərik. X kvadrat bərabərdir 925. Buradan da x nəyə bərabər olur? Kök alsaq, sağdan da soldan da x modulda olur. 900-dən 30 alınır, 25-dən də 5 alınır. X-lər apardım 6-da 1. Deməli modul x 6-da 1-dir. Onda x həm 6-da 1 ola bilər, həm də mənfi 6-da 1 ola bilər. Çünki ikisinin də kvadratı 925 olur. İndi bunun bizdən hasilini istəyir. Kökləri hasilini tapın. Yəni mənfi 6-da 1 vurulsun 6-da 1, bu da olur mənfi 36-da 1. Bu da bizim köklərimizin hasili. Gəldim 20-ci suala. Bu da 7-ci sinif səviyyəsində olan bir sualdır, asan sualdır. Bir ədədin əmsalı qüvvətin hasilini tapın. Əmsal bilirsiniz ki, dəyişənlərin qarşısında olan bu ədəddir. Qüvvət də buradakı dəyişənlərin qüvvətləri cəmi. Dəyişənlərin, ha, burada bir də məsələn yaza bilər 2-nin kvadratı, onda üstünə gəlməyin. Ancaq dəyişənlərin. Əmsal oldu 1 tam 5-də 3. Bunu vurmalıyam qüvvətlərin cəminə, yəni 5 üstə gəl, 2 üstə gəl, 3-ə. Məlum məsələdir ki, bunu belə vurmaq olmaz. Düzgün olmayan kəsri çevirməliyik. 1 də 5 üstə gəl, 3, 8. Vurulsun, bu da deməli 10. 10-dan 5 getdi, 2 alındı, 2 dəfə 8, 16. Gəldim 21-ci suala. Perimetri bu qədər olan trapesiyanın daxilində çevrə çəkilmişdir. Bu qəşəng sualdır. Çünki trapesiyanın daxilində çevrə çəkilməsindən biz hələ ki danışmamışıq, elə bilirəm. Ümumi sınaqlarda yox edə bilərəm. İndi gəlin bundan danışaq. Belə bir trapesiyamız var. Ümumiyyətlə, hər hansı bir dörd bucaqlı da olsa onu bilməlisiniz. Amma trapesiya burada hündürlükdən məsələ danışdığı üçün xüsusi olaraq qeyd edilib. Deməli, burada bunun perimetri 58-dir və trapesiyanın daxilinə çevrə çəkilmişdir. Bəli, daxilinə çevrə çəkilir, tutaq ki. Burada bilməlisiniz ki, uşaqlar, bu trapesiyanın qarşı tərəflərinin cəmi bərabər olacaq. Yəni, A üstə gəl B bərabərdir, S üstə gəl D. Bunu yaddan çıxarmayın. Əgər sən bunun daxilinə çevrə çəkə bilmirsənsə, hökmən bu şərt ödənməlidir. Ödənməsə çəkə bilməzsən. Çox rahat da bir ispatı var bunun burada. Toxunanlarla davam edirik. Deməli, indi burada perimetr 58-dirsə və bu qarşı tərəflər də bir-birinə bərabərsə cəmləri, onda 58 iki yerə bölünəcək. Məsələn, 29 buradır, 29 da buradır. X-in cəmi 29, bu da 29, cəm oldu 58. Deməli, buradan aldıq ki, S üstə gəl D də bərabərdir, 29, A üstə gəl B də bərabərdir, 29. Bizdən istəyir trapesiyanın hündürlüyü 6 cm-dir, sahəsini tapın. Burada olsun 6. Deməli, trapesiyanın sahəsi necə tapılır? Oturacaqlar cəminin yarısı, yəni orta xətt, vurulsun hündürlük. Axı, oturacaqlar cəmini tapdıq, 29-dur. 29 bölü 2, hündürlüyümüz də 6-dır. 6 ilə 2 x-a gedir, 3 alındı, 3 dəfə də 29, 90, çıxılsın 3, 87. Bu qədər gözəl bir sual. Gəldim 40-cı suala. Bu da ehtimalla natural bölən, bu da maraqlı suala oxşuyur. Deməli, nə edirik? Bizə deyir ki, A ədədinin natural bölənlərindən təsadüfən seçilmiş bir ədədin sadə ədəd olması hadisəsinin ehtimalını tapın. Heç natural bölən düsturunu yazmıram. Sadəcə gəlin bunun bölənlərini yazaq. 1-dir, 2-dir, 4-dür, 8-dir, 10-dur. Sonra nə var? 20-dir, bir də 40-dır yoxsa? 1, 2, 4, 8, 10, 20, 40. Məncə nəsə gözdən qarşıdır. Bir də 5 var idi. Təzdən. 1, 2, 4. İndi sizə deyəcəm, bunu necə yoxlamaq lazımdır. Özüm yoxladım, bax gördüm.
Deməli uşaqlar burada fikir verin. 5 dəfə 8 40, 4 dəfə 10 40, 2 dəfə 20 40, 1 dəfə 40 40. 5 olmayanda artıq görürsən ki, nəsə boşluq var. Hökmən onu hiss edirsən. Simmetrik olaraq bunların hasilləri 40-ı verməlidir. İndi burada deməli neçədən oldu? 1 2 3 4 5 6 7 8 dənə bunun böləni var. Bu ümumi haldır. Natural bölən sayı 8-dir. Sadə ədəd olması hadisəsinin ehtimalını tapın. Sadə ədədlər hansıdır? 2 idi, bir də 5-dir. Başqa yoxdur ki. Deməli 2 dənə də sadə ədəd var. Ehtimal da oldu 4-də 1. Bu qədər sadə. Natural bölən yaza bilərsiniz. Məsələn 40-ı belə yazardınız. 40 nədir? 8 dəfə 5, yəni 2 üstü 3 vurulsun 5. Natural bölən sayı olacaq. Qüvvətin üstə 1 gəlirsən 4, qüvvətin üstə 1 gəlsən 2, 8 ədəd. Əlverişli hansıdır? Sadə ədədlər 2 dənə. Yəni 8-də 2 yerə 4-də 1 eyni şey gəlir çıxır. Dedim o yolla da deyim. Gəldim 23-ə. 23-də bizə deyir ki, bu kəsri ixtisar etdikdən sonra bu kəsir alınıb. Demək ki, onda bu kəsirlər bir-birinə bərabərdir. Çünki sadəcə ixtisar aparmışam da. Məsələn, burada yazsam 16-da 8 bərabərdir 2-də 1. Bu o deməkdir ki, ixtisar apardım 8-ə 2-də 1 aldım. Yəni bərabərdirlər. O səbəbdən bunları bir-birinə bərabərləşdirirəm. X kvadrat çıxılsın 4x üstəgəl 3a bölünsün x kvadrat çıxılsın b bərabərdir x çıxılsın s bölünsün x çıxılsın 3. İndi fikir verək. Bax bunu nəyə ixtisar apara bilərlər? Aşağıda x kvadrat çıx b var və x çıxılsın 3 qalıb. Demək ki bu x kvadrat çıxılsın 4 imiş ki bunu x üstəgəl 3-ə ixtisar aparıblar və bu biri düstur alınıb. Yəni gəlin belə fikirləşək. Vurulsun x üstəgəl 3. X üstəgəl 3. Bax bu halda bunlar bir-birinə bərabər olacaq. Avtomatik burada B-nin 9 olduğunu gördüm. B bərabərdir 9. İndi məxrəclərimiz eynisə onda sürətlərimiz də eyni olmalıdır. Yazıram onda x kvadrat çıx 4x üstəgəl 3a bərabərdir. Bunu da gəlin vuraq. X-i vuracam x-ə x kvadrat üstəgəl x-i 3-ə vurdum. 3x çıxılsın cx çıxılsın 3c. X kvadratdan onsuz da eynidir. Baxdım burada mənfi 4x var. Bunu yazdım bura üstəgəl 3a. Bax, solda x-in əmsalı nədirsə, sağda da x-in əmsalı eyni ifadə olmalıdır. Burada bizim x-imizin əmsalı nədir? 3 çıxılsın s. X-i ortaq vuruq kimi çıxaranda bunu görmək olur. Çıxılsın 3 s. Demək ki, bax, bu mənfi 4 bura bərabər olmalıdır. Yəni, mənfi 4 bərabərdir 3 çıxılsın s. Digər tərəfdən 3a-da mənfi 3 s-yə bərabər olmalıdır. Çünki ədədlər ədədə bərabərdir, dəyişənlər dəyişən. Axı, sağla sol eyni olmalıdır. Bax, burada bərabərlik var. Sanki bir tərəzi var. Buradan nə edək? S-ni bu tərəfə mənfi 4-ü o tərəfə gətirək. Olacaq s bərabər 7. Bu da bir-birinə bərabərdir. Nə yazmışam mən burada? 3a bərabərdir mənfi 3s-yə. Aha. Hər tərəfi 3-ə bölsək, a bərabərdir mənfi s-yə. S daxil 7-dir. Onda oldu mənfi 7. A-mızı da tapdıq, mənfi 7. Yəni a və s əks ədədlərdir. B-mizi də tapmışdıq, 9. Bizdən nə istəyir? Deyir a üstəgəl b üstəgəl s-ni tap. Bunları da cəmləsəz, 7 mənfi 7 qədər 9 olacaq bizim cavabımız. Gəldim 24-cü suala. Bu da çox görünən sualdır. Mən baxan kimi artıq bunu görürəm. Bax, fikir verirsəniz, bunu bir dəfə toplayıb, bir dəfə çıxacaq və nələrsə alınacaq. Toplasaq nə baş verər? Alınacaq x kub üstəgəl 3x kvadrat, 3x kvadrat y olsun belə. Üstəgəl 3x kvadrat y, üstəgəl y-in kubu. Toplayanda nə oldu? 14 üstəgəl 13, 27. Bu düstur yəqin ki, sizə tanışdım. Bu düsturu məncə siz bilirsiniz. Çünki bu nədir? İki ədlinin cəminin kubu. Bunu bildik. Bir dəfə də gəlin neyiniyək? Tərəf tərəfə çıxaq. Yuxarıdan aşağını çıxaq. Nə olacaq? X kub üstəgəl 3x y kvadrat çıxılsın 3x kvadrat y çıxılsın y-in kubu. 14-dən də 13 çıxdım 1. Bir dəfə tərəf tərəfə topladım, bir dəfə tərəf tərəfə çıxdım. Yuxarıdakı düstur bizə nə verir? X üstəgəl y-in kubudur müəllim bu. 27. Aşağıdakı düstur bizə nə verir? X çıxılsın y-in kubudur müəllim bu da. İndi buradan sən bilirsən ki 27 3-ün kubu deməkdir. Onda x üstəgəl y bizə verir 3-ün. X çıx y də bizə verir 1-i. Tərəf tərəfə cəmləyirəm 2x bərabərdir. Y-lər getdi 4, x tapıldı buradan 2. X 2 isə yerini yazıram. 2 çıx neçə 1 verər? Y də oldu 1. Cəmləyəndə də 3 olmalıdır. X-imiz 2, y-imiz 1. Bizdən hasilini istəyir 2 dəfə 1, 2. Gəldim 25-ci suala. 25-i belə yazdım, biraz səliqəli alınsın. Axırıncı sualımızdır. 25-də bizdən istəyir mərkəzi budur. Deməli, əvvəl çevrənin düsturunu hamımız bilməliyik. X çıxılsın A-nın kvadratı, üstəgəl Y çıxılsın B-nin kvadratı, bərabərdir radiusun kvadratı. Bu çevrənin düsturudur. Bunu bilsəz qanunları düzələn işlərdir. Burada bilməlisən ki, A və B mərkəzin koordinatlarıdır. X və Y-də keçdiyi nöqtə. Mərkəzin koordinatlarını verib,
keçdiyi nöqtəni də verib. Məncə bu x-dir, bu y-dir, bu da a-dır, bu da b-dir. İndi yazıram, x-in yerinə 9 yazdım. 9 çıxılsın, a-nın yerinə mənfi 3 yazıram. Mənfi 3 kvadrat üstə gəl. Y-in yerinə mənfi 3 yazıram, keçdiyi nöqtə. Bu da çıxılsın, mərkəzin kvadratı burada 2-dir. Kvadratı bərabərdir r-in kvadratı. Bu oldu 9 üstə gəl 3, 12-nin kvadratı üstə gəl. Bu da oldu mənfi 5-in kvadratı, yəni 5-in kvadratı. Bu da r kvadratdır. 12, 5 bu bizə nəyi xatırladır? 13-ü xatırladır. Pifaqordan yaxud da 144 üstə gəl 25 alınır 169. 160 da 9 da 13-ün kvadratıdır. Deməli, r-imiz oldu 13. Bizdə nə istəyir? Çevrənin diametri. Bilirsən ki, d bərabərdir 2 vurulsun r. Yəni 2 dəfə 13, cavab 26. Nəhayət sualların sonuna gəldik. Elə bilirəm, bu video biraz uzun alındı. Dəqiq bilmirəm. Elə gəldi mənə. Videonun sonuna gəldik, əziz şagirdlər. Videonu bəyənib paylaşmağı unutmayın. Dəstəkləriniz olsa videoların ardı gələr. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşənə dək.